Cici Hanım. Biri var idi, biri yok idi. Bir gün Cici Hanım qara tikan çəpərinin üstünə qonub, Cici edeydə bu tikandan o bir tikana, o tikandan bu tikana atılıb oynayırdı. Qoca qarı da qapıda təndir odlayırdı. Birdən Cici Hanımın ayağına bir tikan batdı. Cici Hanım başladı ağlamağa. Qarı nənə dedi: "Ay Cici Hanım, niyə ağlayırsan?" Cici Hanım cavab verdi ki: "Ay qarı nənə, ayağıma tikan batıb, gəl bunu çıxart." Qarı nənə gəlib sərçənin ayağından tikanı çıxartdı və atdı təndirə. Bir az keçəndən sonra Cici Hanım bir o yana, bir bu yana uçub dedi: "Qarı nənə, mənim tikanımı ver özümə." Qarı nənə cavab verdi: "Hardan alım? Attım təndirə, yandı." Cici Hanım: "Mənim nə vecimə? Tikanımı verirsən ver, vermirsən çörəyini götürüb qaçacağam." Qarı nənə mətəl qalır. Cici Hanım da o yana uçur, bu yana uçur. Qarının bir çörəyini götürüb qaçır. Göylə uçurdu ki, görür bir çoban qoyun sağır. Qonur yerə. Başlayır yavaş-yavaş çobana doğru gəlməyə. Çobana yaxınlaşıb deyir: "Bərəkətli olsun çoban qardaş. Al sənə bir isti çörək gətirmişəm. Doğra südün içinə, ye." Çoban sevinib çörəyi alır, doğrayır çanağına, üstəlik də bir az su töküb başlayır yeməyə. Cici Hanımı da çağırıb deyir: "Cici bacı, gəl sən də ye." Cici Hanım cavab verir: "Mən toxam, yemişəm, sağ ol." Çoban çörəyi yiyib qurtarandan sonra Cici Hanım deyir: "Çoban qardaş, daha bundan artıq dura bilmərəm. Çörəyimi ver, gedirəm." Çoban cavab verir: "Çörəyi hardan alım? Yedim, qurtardı getdi." Cici Hanım dedi: "Mənim nəvecimə yedin çörəyimi? Verirsən ver, yoxsa qoyununun birisini götürüb qaçacağam." Çoban cavab verir: "Balam, məndə nə günah var? Sən özün çörəyi verdin ki, ye. Mən də yedim. Səndən güclə almadım ki." Cici Hanım deyir: "Buna bax, sən məndən güclə çörək ala bilərdin. Bir dur gör sənin başına nə oyun açacağım." Cici Hanım bir o yana uçur, bir bu yana uçur. Çobanın bir yaxşı kök qoyununu caynağına vurub qaçır. Çoban ağlaya-ağlaya qalır ki, axşam ağam məni döyəcək. Cici Hanım da ayağında qoyun uçur. Görür ki, bir dəstə atlı yol ilə gedir. Onlara yaxınlaşıb deyir: "Ay qardaşlar, hara gedirsiniz?" Onlar da cavab verirlər: "Cici Hanım, gedirik padşaha gəlin gətirək." Cici Hanım şad olub, özünü yetirir padşahın qapısına. Qoyunu qulluqçulara verib deyir: "Padşahın toyuna gətirmişəm." Özü də girib oturur otaqda. Qulluqçular qoyunu kəsib bir yaxşı bozbaş pişirirlər. Gətirib qonaqlara paylayırlar. Cəmaat qaz ilə Cici Hanıma da bir qabda çörək qoyurlar. Qaz tez-tez yiyib Cici Hanımı ac qoyur. Cici Hanım da acığa düşüb padşaha deyir: "Mənim qoyunumu yediniz. Mən də gedib əvəzində bu saat gəlinini götürüb qaçacağam." Cici Hanım o qədər gözləyir ki, gəlin dambadurumla darvazadan içəri girən kimi soxulub atın üstündən gəlini alıb qaçır. Padşah da bir başına döyüb, bir gözünə döyüb qalır ağlaya-ağlaya. Cici Hanım gəlini götürüb qaçırır. Uçur gəlir bir ağacın yanına. Görür ki, aşıq ağacın kölgəsində oturub saz çalır. Deyir: "Salam əleykim, ay aşıq qardaş. Gəl mən gəlinimi verim, sən də sazını ver mənə." Aşıq gəlini götürüb gedir. Cici Hanım da sazı alıb oturur bir fındıq ağacının kölgəsində, başlayır yavaş-yavaş sazı dıngıldatmağa. Cici Hanım deyir: "Tikan verdiyim, çörək aldım. Sazım dıngır, dıngır dıngır. Çörək verdiyim, qoyun aldım. Sazım dıngır, dıngır dıngır. Qoyun verdiyim, gəlin aldım. Sazım dıngır, dıngır dıngır. Gəlini verdiyim, saz aldım. Sazım dıngır, dıngır dıngır." Birdən ağacdan bir fındıq düşür düz sərçənin başına. Sərçə xanım da sağ qalmır. Əziz balalar, yadda saxlayın: kimsəyə yalan danışmaq, aldatmaq olmaz. Göydən üç alma düşdü.
biri bacadan baxanlara, biri nağılı söyləyənlərə, biri də nağıla qulaq asanlara. Onlar yedilər, içdilər, yerə keçdilər. Biz yedik, içdik, dövrə keçdik.